Salam olsun Turan ölkəsində oyanılacaq sabahlara, əlincənin dirənişçilərinə salam olsun. Biz dünyadan gedər olduq qalanlara salam olsun. Bizim üçün xeyir dua qılanlara salam olsun. Əcəl ölkə belimizi söylətməyə dilimizi, xəstə ikən halımızı soranlara salam olsun. Bugünkü verilişimizdə Yunus Əmrədən gətirdiyim bu epiqrafla giriş etdim. Haqq edənlərə, zindandakı günahsızca şərlənən insanlara, evində balası ilə az yalavac qalan neft ölkəsinin sakinlərinə, millətin qeyrətli oğul və qızlarına, vicdanlı müəllimlərə, həkimlərə, hakimlərə, jurnalistlərə, vəkillərə, əskərlərə, polislərə, məmurlara və insanlara salam olsun, haram olsun. Millətə qənim kəsilən haramxorlara, rüşvətxorlara, yobazlara, xalqa zorakılıq edərək cinayət törədən polislərə, siyasətçilərə, saxtakar müəllimlərə, yaltaqlara, təbii ki, haramxor siyasətçilərə olsun, əgər onların bu pəzəvəngliklərinə uyğun ölçüdə haram varsa. Məmur övladlarının bir qol saatına xərclədiyi pulla ayda 250 manatdan 640 il dolana biləcək miskin xalqıma salam olsun. Salam deyirəm, ancaq həm də sağ ol deməyim gəlir ona görə ki, insani dəyərlərin yox edildiyi, aclığın və ədalətsizliyin hökm sürdüyü bu hökumətin yönətimdə bulunduğu Azərbaycanda saatın hər dəqiqəsində sağ olmaq, sağ qalmaq özü bir hünər sayılır. Elə buna görə də insanlara sağ ol deməyim gəlir. Bugün gündəmdə çox məsələlərdən danışacağıq. Karantin rejimində büdcədə pul olmasına rəğmən xalqın ac buraxılmasından, koronavirus fonduna ayrılmış yardımların məmurcuqlar tərəfindən necə mənimsənilməsindən, kasıbın malına göz dikib onu yiyənlərdən, hə, bu yediyini həzm edə bilməyib qusturulanlardan, sizin bizim dərdlərimizə dək. Danışacağıq, dilimizin və ağlımızın var olduğu müddətcə danışacağıq. Demişdim axı, susmağın qızıl olduğu dönəmlər artıq geridə qaldı. İndi danışmaq, deyinmək, tələb etmək qızıldır. Beləliklə, studiyada Arzu Sayadoğlu, efirdə isə iç mal verilişidir. Önəmli bir qeydi bildirim ki, bugündən etibarən Kanal 13-ün efirlərində olacağım. Artıq kəsintisiz bir şəkildə hər həftə sonları iç mal verilişini izləyə biləcəksiniz. Bəzən soruşursunuz, nə əcəb, gerçəkləri deməkdən çəkinmirsən? Qanunla doğruları və haqqı demək, xalqın yanında olmaq haçandan günahı olmalıdır ki, dürüst olmaqdan qorxmuram. Ən uzağı itirəcəyim şey yalancı insanlar olacaq. Axı, bu ölkədə uşaqlarımı qanımı satıb böyüdürdüm deyən nənə öz fəryadını dilə gətirirsə, millət ot, kükü, qazıq yeməyə məcbur qalmışıq deyə imdad ediliyirsə, niyə susmalıyıq ki, yap hakimiyyəti gedərsə ölkə batar deyənlər, yapçı və yapçıqlar, yap gedərsə hamımız yarğılanıb həbs olunarıq deməyə başladı. Demək ki, özünüzü yaxşıca tanımağa başlamışsınız. Cənablar, artıq gecdir. Çünki xalqa münasibətiniz heç də yaxşı olmadı bu ötən müddətdə. Niyəmi? Sizin bu məktəblilərə verdiyiniz dəyəri Elinaya münasibətinizdə gördük. Sizin axsaqqallara münasibətinizi onlara az qala 70 yaşında təqaüd vermə qərarınızda azacıq pensiya pulu ilə ahıllarımızı 80 yaşında belə işləməyə məcbur qoymağınızda gördük. Sizin bu ölkənin övladlarına münasibətinizi uşaq pullarını verməməkdə gördük. Halbuki riyakarlıqla uşaqlar bizim gələcəyimizdir deyib fidanlarımızın gələcəyimizin puluna yələnməyi özünüzə gəlir qaynağına çevirdiniz. Sizin ağbirçəklərə münasibətinizi administrasiyaya qəbula gedən ağbirçəyimizin qolunu burub qanatdırmanızda gördük. Hansı ki, hansı birini deyəsən, bu əmələ haqq qazandırmağa çalışan zi və zü tutanlar, öz ziyillərini saçmağa çalışan çanaqlı ziyalılar, ziyanlılar, kamaldan kam almayanlar, bütülərə haqq qazandıranlar, xora yeni qoşulan debütçülər, qısacası bir siyasi bəkarət, daha doğrusu bəkar ət yığını, məddahlıq ikonaları, Mario və Netkalar, detkalar, bir də ki, hakimiyyətin TV-lərdəki şaykasını mı?
həmin bu bolsuz qalmış qayqası quşlamağa davam edir. Qanadı sındırılmış, yüksələ bilməyən bu şahin hökumətimizin muzlu maşası, elə həm də maşası kuklalamağa davam edir. İç mal verilişi davam edir. Bu dəfəki buraxılışımızda ümumi cinayətlərdən tarixə ekskursiya edərək millətin başına gətirilən oyunlardan bəhs edəcəyik. Cənablar, iqtidarda olduğunuz bu illərdə gördük ki, sürdüyünüz bahalı avtomobillə süpürgəçiliyə məhkum qoyduğunuz qadınları öldürüb həbs olunmamaqda olarmış. Sizin analara münasibətinizi Tarqovuda şəhid analarını dubinkalatdırmaqda yerlə sürütdürməyinizdə gördük. Sizin əziyyət çəkib illərini qurban verən ali təhsilli insanlara münasibətinizi onları işsiz buraxmanızda, yerlərinə isə pullu məmur balalarını vəzifəyə doldurmağınızda gördük. Sizin İslam dininə münasibətinizi Gəncə icra başçınız Elmar Vəliyevin Allahın evinə ayaqqabılı girərək məlum aşağılayıcı ifadələri məsciddəki inanclı insanlara söyləməsində gördük. Sizin bu xalqa münasibətinizi xalq 180 manata yaşamağa öyrəşməlidir. Uşaq pulu yalnız uşaq olmayan ölkələrdə verilir deyən yapçı deputatlarınızdan eşitdik. Biz xalqa can desək, xalq bizə azar deyən deputatı da siz təyin etdiyiniz parlaya bilməyən parlamentə, sizi hakimiyyətdə saxlamaq üçün saxtakarlıq edən müəllimlərə bunun qarşılığı olaraq münasibətinizi yapçı deputatınız Hadı Rəcəblinin dili ilə geçsinlər, fəhləri geçsinlər deməyinizdə gördük. Verdiyiniz az əmək haqqı ilə evində repetitorluq edən müəllimlərə öz savadı ilə pul qazanmağı belə çox görüb onları vergiyə cəlb etdiniz. Budurmu sizə edilən saxtakarlığın qarşılığı, dəyəri? Sizin Qarabağ qazilərinə münasibətinizi Zaur Həsənovun mülkünü əlindən alıb, onu intihara sövq etməyinizdə gördük. Sizin tariximizə münasibətinizi Ziya Bünyadovun suiqəstində gördük. Bu vətənin varlığı üçün öz canlarından keçən şəhidlərimizə münasibətinizi onların verilməyən 11 min manat qan pullarında gördük. Sizin kasıblara münasibətinizi zəngin insanlara yaratdığınız güzəşdə varlı sansa ciblərimi doldur, kasıbın min bir əziyyətlə böyütdüyü balasını vurub öldürə bilərsən kimi yanaşmanızda gördük. Yetər ki, cibləriniz daha çox şişsin, daha bahalı viskilə, konyaklar içib, daha lüks villalarda yaşayasız. Batan qanlar cəhənnəmə düşüncəsi ilə gördük, izlədik, düşündük və biz bezdik. Ancaq siz heç nə olmamış kimi xəyanətlərinizin üzərinə hər gün daha yenilərini artırmaq üçün sanki yarışırsınız. Siz büdcəyə doluşmuş bu millətin neftinə və sərvətlərinə daraşmış parazitlər kimi tarixin ən ləkəli şəxsləri olaraq daimə lənətlə anılacaqsınız. O qədər saxtakarlıqlarınız var ki, veriliş bitər, əsr bitər, ancaq sizin qarşılığı min illik məhkəmə cəzaları almalı olduğunuz əməlləriniz bitməz təbii ki. Bu ölkədə milyonlarla işsizin haqqının uğurlanmasında sizin suçunuz var. Bu ölkədə hər gün günahsızca şərlənən kimsəsizlikdən pul qarşılığında başqasının yerinə həbsxanalara doldurulan insanların çürüdülən ömürlərində günahınız var. Vətəni məhv etmək üçün düşünən beyinlərin susturulmasında, bəzilərinin şərlənib tutulmasında, bəzilərinin həbslərdən qaçaraq mühacirət həyatı yaşamasında, qalanlarının isə ehtiyat edərək, sakitcə dayanaraq tamaşaçı olmasında günahkarları sizsiz. Bu ölkədə övladını dolandıra bilməyən və ürəyi dayanan ataların ölümündə əlləriniz var. Bu ölkədə maddi çətinlik üzərindən dağılan ailələrdə sizin cinayətləriniz var. Həm atadan, elə həm də anadan yetim qalan bir övladın sıxıntılar içində böyüdülməsində də sizin suçunuz var. Bu ölkədə ağır faizli kreditlərlə toy etməyə məcbur buraxdığınız insanların ağır borçlanmasında özünə bir yuva qurmaq üçün banklardan fantastik faizlərlə yükləməyə razı olan gənclərin o krediti qaytararkən hər ay inildəyən ürək dərmanlarına pul xərcləyən insanların stresli ömür qısaltmalarında, çalxantılı həyatında sizin günahınız var. Bu millətin ahı naləsi sizi tutacaq. Qurduğunuz qorxu rejimi
mütləq məhv olacaq. Əmin olun ki, millətdən oğurladığınız pullarla tikdiyiniz imarətlər, aldığınız təyyarələr, tikdirdiyiniz saraylar, çox milyonluq yaxtalar, bahalı, əyləncəli otellər, hər biri haramız olacaq. İşdən çıxarılan, vəzifədən qovulan, klan davasında vurulan, korrupsiya ilə tutulan, nazirdən tutmuş bələdiyyəsinə qədər. Elə bir məmur varmı ki, imkanlarını öz varlanmasına, sərvətinin artırılmasına, bu milləti çapıb talamağa yönəltməsin? Topluma isə bunu demək istəyirəm. Loxma olmayın. Torpaqlarımız getdi, neftimiz bitmək üzrədir, insanlarımız həbs olunur və sonuçda ölkə, məmləkət məhv olmaq üzrədir. Sizin bu illərlə cızdığınız tablo, şəklini çəkdiyiniz bu Azərbaycan bundan ibarətdir. Varlı və zəngin ölkə ancaq pulunu talayaraq bir qarın çörəyə məhkum buraxdığınız milyonlarla ac, yalavac insanlar. Biləsiniz, bu insanların da insan kimi yaşamaq haqqı var. İç mal verilişi davam edir. Studiyada Arzu Sayadoğludur. Günlər öncə qarşıma bir yazı keçdi. Məni çox təsirləndirdi. Kitab illərdir sayılmayan kölə kimi yaşamağa məcbur buraxılan bir xalqın fəryatları, sonra isə dünya tarixində adını qızıl hərflərlə yazdıraraq xalq hərəkatı başlatması haqqında idi. Müsbət məqamlar çox idi həmin kitabda. Məni ən çox təsirləndirən digər bir məqam isə xeyrin şər üzərində qələbəsi ilə bağlı idi. Eynən belə deyilirdi. Ədalətin olmadığı yerdə bütün ölümlər qətildir. Mən isə öz imzamla deyirəm ki, bu ölkədə sürüyənlərin hərəsi bir cür sürüyür. Sürünənlər isə hamısı eyni cür sürünür. Ölkədə hər şey çöküb, viran qalıb. Biz isə dağıntılar arasında gəzişən ruhlarıq. Ölmüşük, ağlayanımız yoxdur. Öz taliyimizdən, daşınan milyardlarımızdan bixəbər salınmış gəzən ruhlarıq sanki. Bu veriliş elə ona görə açmışıq ki, xalqımızı maarifləndirək, nəyi haradan etməli olduğunu öyrənsin, öz hüquqlarını bilsin. Gedəcək başqa yer qalmayınca adam özünə gəlir. Dəyərli dostlar, özümüzə gəlməli, qəflətdən oyanmalı və məsuliyyətimizi dərk etməliyik. Sifarişlə məhkəmələrcə həbs etdirilərək ağır zülümlər və işkəncələr verilən siyasi məhbuslarımıza qarşı vicdanımızı sorğulamalıyıq. Bütün vicdansızlar xoşbəxtdirlər, elə bu yükdən azad olduqlarına görə. İç mal verilişi davam edir. Bu günlərdə Rusiyada keçirilən hərbi paradda erməni hərbçiləri həmin parada qondarma Dağlıq Qarabağ Respublikasının sözdə bayrağını sinələrinə taxaraq öz yerlərini almışdılar. Rusiya Ermənistan inkişafına vəsait ayırır, dəstək olur. Ey iqtidar, siz isə öz rahat otaqlarınızda daha çox yerlənmək, millətin pullarını oğurlayaraq daha bahalı otelləri gəzmək üçün planlar qurur. Bunun üçün daha neçə yüz minlərlə insanın haqlarını yeyirsiniz. Şeytancasına böhtan və şər üzərində qurduğunuz bu şərait bəllidir ki, şərə aid. 20 ildir neft satırsınız, özdə dünyanın 20-dən artıq ölkəsi bizdən neft və neft məhsulları alır və illərdir neft satmağınıza rəğmən bugün Azərbaycan insanı sabah evdən çıxınca axşam evə nə gətirəcəyini düşünür? Bircə parça çörəyini. Onu belə çox gördünüz bu karantin günlərində xalqa talan, iftira, yalan və saxtakarlıq. Gündəminiz sadəcə bunlar oldu. Veriliş bitdi, sıra sizdədir, Əla Həzrətlər. Əla Həzrətlər demirəm, Əla Həzrətlər deyirəm. Sizdən mütləq xahişim var, əziz izləyicilər, videonu bəyənərək altından öz fikirlərinizi yazın və həm də paylaşın, bizə dəstək olun. Gəşəkləri eşitmək hər kəsin haqqıdır. Kanal 13-ü izləyin, qala bildiyiniz qədər salamat qalın. Sizinlə mən idim, Arzu Sayadoğlu.